Bəli. Biz hər birimiz mütəmadi olaraq şəhərin, yəni paytaxtın Bakının mərkəzində görməsək də, kənarlarda məhz belə küçə həyatını yaşayan, küçədə yaşayan, küçədə yaşamağa üstünlük verən şəxslərə rast gəlirik. Fərqi yoxdur, qadınlar da var, kişilər də. Və mənə dəfələrlə müraciət ediblər bununla bağlı ki, məsələn, filan ünvanda, məsəl üçün, bir kişi yaşlı bir kişidir, yeriyə bilmir, ayaqları işləmir, nə bilim, qolunda problem var, belində problem var, küçədə yatır qışın soyuğunda, qışın şaxtasında, yayın istisində və digər qadınlar ilə bağlı belə çoxlu müraciətlər olub. Bir neçəsinə mən nazirliyə müraciət etmişəm, sığınacağa müraciət etmişəm, hansı ki o sahədə olan polis idarəsinə müraciət etmişəm, gəlmişik və gəliblər ki, onları sığınacağa aparan yerləşdirək. Və heç birisi getmək istəməyib. Təbii ki, sığınacağa yerləşdirmək də razılıqla olmalıdır. Şəxs özü razı olmalıdır. Məcburi, onların heç birisini sığınacağa aparmaq olmaz. Bu şəxs də həmçinin, bu adam sığınacağa getmək istəmir. Çünki ətrafda ona hamı pul verir. Özü də bilirsiniz də gündəlik marketlər hərəsi bəlkə ona günə 20-30 manat pul verir. Mağazalar və digər iş adamları oradan keçəndə görür, küçədə yatıb. Günə bunlar 50-100 manat pul götürür. Yemək verir, marketlər verir, digər restoranlar, kafelər var ətrafda. Hər gün bəlkə bunlar bu vətəndaşa 3 dəfə, 4 dəfə yəni qidalanmaq üçün yemək gətirirlər. Sadəcə olaraq bunlar özləri bu həyatı seçib. Bəzən biz ürəyimiz ağrıdır, onlara yazığımız gəlir. Mən səmimi deyirəm. Mənim bu şəxslərə heç vaxt yazığım gəlmir. Bəlkə bir 20-30 nəfərə yaxınlaşmışam, məcbur etmişəm sığınacaq aparmağa ki, orada isti şorba var, ağ yataq var, isti su var, soyuq su var, azından ayaq yolu var, azından yatmaq üçün bir çarpayı var. Onlar bunu istəmir. Başa düşdünüz? Onlar bu həyatı seçiblər. Ona görə bax, bu küçədə yatan bu insanlara heç vaxt yazığınız gəlməsin. Məndən bu qədər sara səfa bahadır.